Ağdam rayonunun işğaldan azad edilmiş hissəsində ərazilərin minalardan təmizlənməsi zamanı piyada əleyhinə minanın partlaması nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri almışam. Sağ qolumun 1/3 hissəsini itirmişəm. Hər iki gözümdə görmə qabiliyyətini tamamilə itirmişəm. Bunu söyləmək mənim üçün çox ağırdı, amma sizin gördüyünüz sol gözüm süni gözdü, protezdi. Sağ gözüm isə öz gözümdü, lakin görmə qabiliyyətini itirib. Hal-hazırda bütün müalicələr sağ gözümün üzərində gedir. Mənim minaya düşməyimdən sonra təkcə mən deyil, mənimlə bərabər mənim ailəm də ağrı, acı yaşadı. Hər gün səhər mənim üçün günəş doğmur. Həmin o günəş ki, milyardlarla insan üçün çıxır və milyardlarla insanın həyatını, dünyasını işıqlandırır. Hər gün bir valideyn üçün evdə evladını bu şəkildə görmək çox ağrılıdır. Müharibə başladıqda silahlar danışmağa başlayır və danışan silahlar can alır. İnsanları öldürür. Müharibə bitdikdə silahlar susur. Lakin bir şeydən başqa, minalardan başqa. Onlar heç bir vaxt susmur. Onlar heç bir vaxt susmur və öz qurbanını gözləyir.